Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri ilə birgə gizli sexlərdə saxta spirtli içkilər hazırlayaraq satış şəbəkəsi quran daha bir mütəşəkkil cinayətkar dəstəyə qarşı xüsusi kompleks əməliyyat tədbiri həyata keçirilib. Dəstə üzvləri saxlanılıb. Daha ətraflı sujetimizdə. Müəyyən edilib ki, Bakı şəhər sakini Nazim Elbrus oğlu Duşturovun başçılıq etdiyi mütəşəkkil cinayətkar dəstə bir müddətdir ki, Bakı şəhərində müxtəlif ünvanlarda yerləşən gizli sexlərdə, şadlıq saraylarında və restoranlarda istifadə edilən xarici ölkələrdə istehsal olunmuş spirtli içkilərin boş butulkalarını yenidən qablaşdıraraq müxtəlif yaşa obyektlərində və şərab evlərində satışını təşkil edir. İstifadə olunmuş xarici ölkələrdə istehsal olunmuş spirtli içkilərin boş butulkaları şüşə sexləri adı altında pərdələnərək fəaliyyət göstərən qəbul məntəqələrində toplanaraq təkrar qablaşdırılmaqla yenidən satışa çıxarılır. Nazim Duşturova məxsus Bakı şəhəri Nəsimi rayonunda yerləşən şərab evləri və anbarlarda, Xətai, Suraxanı və Binəqədi rayonlarında yerləşən sexlərdə müxtəlif xarici əmtəə nişanlarından istifadə edilməklə satış üçün hazırlanmış xeyli sayda saxta araq, brend viski adları olan butulkalarında qablaşdırılan saxta içkilər, tekila, saxta aksiz markalar, qablaşdırma üçün nəzərdə tutulmuş 60 min ədəd müxtəlif əmtəə nişanlı butulkalar və s. köməkçi vəsaitlər aşkar olunaraq maddi sübut kimi götürülüb. İdarədə mütəşəkkil dəstənin başçısı Nazim Duşturov, eləcə də dəstənin digər üzvləri Gürcüstan vətəndaşı Ayaz Şərifov, Ağdam sakini Elçin Mirzəyev, Salyan sakini Mir Süleyman Ağayev, eləcə də paytaxt sakinləri İsmail Talıblı və Aydın Azayev barəsində cinayət işi başlanmış, dəstənin hər bir üzvü barəsində məhkəmə qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda cinayət işi üzrə qeyd olunan qanuna zidd halların tam və hərtərəfli araşdırılmaqla təqsirli şəxslərin dairəsinin tam müəyyənləşdirilərək məsuliyyətə cəlb olunmaları istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.